deyirəm, vəsiqəm də var, şəxsiyyətim də var. Müharibə işləri, sizəm deyirəm, onu toxuyordum. Çıxar şöyle. Kanalımıza müraciət edən Göranboy rayon sakinləri bildirir ki, vətən müharibəsi başladığından bir müddət sonra 8 oktyabr tarixində düşmənin kəndlərimizə ateşə tutması nəticəsində sakinlərin evlərinə ciddi ziyan dəyib. Dəymiş zərərə görə müavinət təyin olunmasından sonra 15 ailənin adı yardım siyasından çıxarılıb. Vətəndaşlar əlavə edir ki, bununla bağlı dəfələrlə müraciət etmələrinə baxmayaraq nəticə görməyiblər. Kənd sakinləri kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir və onlara yardım edilməsini xahiş edir. Bizim evi 4 dənə komissiya gəldi, yoxladı. Çəyənimiz, evimizin pəncərəsi, maldamızın qirşası. Sizə də ziyan deyib də? Da dedik yazıb gedib, amma nəticəsi də yox. Da elə bir heç nə də yox. Yoxladı, baxdı getdi, amma bir şey deyib. İndi nə istəyirsiniz? Əsas məqsədiniz nədir? Köməkdarlıqda nə ziyan olub, onu köməkdarlıq. Çərimizi, zadımızı deyik. Bizim istəyimiz oldu ki, hörmətli prezidentimizin o verdiyi sərəncamları burada gizləməsinlər. Onun verdiyi qanunları uğurlu verəməsinlər. Fakt hal-hazırda mən müharibə işləkçisiyəm. Prezidentimiz özü deyir ki, veteranlara, əlillərə, şahid əlillərinə, müharibə işləkçilərinə baxın. Mən hansı qapını görən boyda döyürəmsə deyiləsi görəm. Deyirəm, vəsiqəm nə var, şəxsiyyətim nə var, müharibə işləkçisiyəm, deyirəm, onu toxuyordum, çıxar görəm. İndi bəs biz kimə müraciət edirik? Qapıdan içəri buraxmırlar. Heç qapıdan içəri keçəndə qarşılamırlar. Qaraçınar kəndində nümayəndənin iştirakı kimlə razılaşıbsa onlar evin çəkib ona pul yazıblar, kömək yazıblar. Öz qohumlarına, öz adamlarına. Amma hansı ki atışmada onun heç hası burada yox idi. Qardaşına, bayısına, budasına, hakimlə razılaşıb əlləliyə onların hamısına kömək yazılıbdır. Amma zərə çəkənlər qalıb qıraqda. Xayş edin, bu axıda kəmsiyə yaraltısın, o zərə çəkənlər, pul alanlar da yoxlanısın, bizim devlər yoxlanısın. Təzdən baxış keçirilsin. Təzdən baxış keçirilsin, xayş edin. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.